Amerika Birləşmiş Ştatlarının San Fransisko şəhərində açılan Azərbaycan İnnovasiyalar Evi gənc startapçılara təcrübəli şəxslərin dəstəyini təmin edəcək. SOCAR-ın maliyyə dəstəyi ilə yaradılan qurumun açılış mərasimi çərçivəsində Tech Diaspora-nın birinci forumu da keçirilib. Amerika Birləşmiş Ştatlarının Silikon Vadisində Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin İnnovab İnkubasiya və Akselerasiya Mərkəzinin yaratdığı İnnovasiyalar Evi burada yaşayan azərbaycanlıların yaratdığı startapları bir araya gətirəcək. Dövlət Agentliyinin sədri müavini Ceyhun Salmanov bildirib ki, İnnovasiyalar Evinin açılması ölkəmizdə bu sahədə həyata keçirilən işlərin məntiqi davamıdır. Azərbaycan İnnovasiyalar Evi Silikon Vadisi ilə ölkəmiz arasında bir körpü rolunu oynayacaq. Əsas odur ki, biz bir-birimizə dəstək olaq, hətta ideya mərhələsində olan gənclərimizə dəstək olaq. Yəni, mütləq deyil ki, kimsə investment alsın, sonra biz deyək ki, gəl mən sənə board üzv qoşulun. Əsas odur ki, kiminsə ideyası olanda biz ona inanaq və onu ruhlandıraq ki, doğru istiqamətdə geçsin. Yəni, ideya olmaq əslində gözəldir, amma o ideyanı doğru istiqamətdə aparmaq təcrübəli şəxslər tərəfindən o daha önəmlidir ki, daha uğurlu olsun. Azərbaycan İnnovasiyalar Evi SOCAR-ın maliyyə dəstəyi ilə yaradılıb. Bu mərkəz startapçıların Silikon Vadisinə gəlmələrinə, təcrübə qazanmalarına və öz startaplarını inkişaf etdirmələrinə dəstək göstərəcək. Bu mərkəzdə Azərbaycanlı genç yatırımcılar fikirlərini geliştirməyə devam edəcəklər. Biz də SOCAR olaraq belə bir mərkəzin açılmasına yar katkıda bulunmaqdan büyük mutluluk duymaqdayız. Aynı zamanda Azərbaycanlı genç yatırımcıların başarıya ulaşacaklarına və bunlarla ülkemizi gururlandıracaklarına da inanmaqdayız. İnnovasiyalar Evinin açılışı mərasimi çərçivəsində Tech Diaspora-nın birinci forumu da keçirilib. Tech Diaspora-nın yaradılmasının əsas hədəfləri Azərbaycanda startup ekosisteminin inkişafına töhfə verməkdir. Eyni zamanda müxtəlif ölkələrdə innovativ texnologiyalar sahəsində fəaliyyət göstərən azərbaycanlılar arasında əlaqələrin qurulmasıdır. Biz bu dəfə əsasən texnoloji, innovativ şirkətlərdə çalışan azərbaycanlılarla bir araya gəldik və onlara həm Azərbaycandan gələn startapları təqdim elədik və ümumiyyətlə burada baş verəcək proqramlarımızı izah elədik və onlardan olan ola biləcək potensial işbirlikləri barədə müzakirələr apardıq. Stanford Universitetində baş tutan tədbirdə Silikon Vadisi və yaxın ərazidə yaşayan innovasiya və yüksək texnologiyalar sahəsində fəaliyyət göstərən 100-ə yaxın azərbaycanlı iştirak edib. Şirkət nümayəndələri, startapçılar və Stanford Universitetinin professorları layihənin əhəmiyyəti haqqında danışıblar. Azərbaycan İnnovasiyalar Evinin Azərbaycan innovasiya ekosisteminə töhfəsi, asan xidmət və onun innovasiya ekosistemindəki rolu, regiondakı ekosistem göstəriciləri və digər mövzular müzakirə olunub. Süreyya Quliyeva, Rafiq Qurban.